Ən sevdiyim fənd dərman fəndidir. Rəqibinizi dərman fəndi ilə məğlub etmək istəyirsinizsə, diqqətiniz məndə olsun. Dərman fəndində hər hansı tərəfə fənd edirsənsə, o qolu yaxşı dartmaq lazımdır. Çünki rəqibin qolunu dartmasan, həmin fəndi icra etmək mümkün olmayacaq. Qələbə üçün çoxlu məşq etmək lazımdır. Gördüyünüz kimi mən də məşqlərimi davam etdirirəm və var gücümlə İslam həmrəmi oyunlarına hazırlaşıram. Qələbə Azərbaycanla olsun.